Bugün Azərbaycanın dövlət və ictimai xadimi, siyasətçi və publisist, Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycan siyasi mühacirətinin liderlərindən olmuş Ulu Öndər Məmmədəmin Rəsulzadənin doğum günüdür. Kanal 13 xəbər verir ki, Məmmədəmin Rəsulzadənin anadan olmasından 135 il ötür. Yanvarın 30-da Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri Saqif Qurbanov, Ramid Nağıyev, Paşa Umudov, Nicat Abdullayev, Naqib Abbasəliyev, Nicat Nizamov və Müsavat Partiyasının üzvü Elvin Abdullayevin apellyasiya şikayətləri üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə fəalların apellyasiya şikayətlərinin təmin olunmadığını, ilkin qərarın qüvvədə saxlanıldığını elan edib. Abdullazadə Elmin Xətai rayon məhkəməsinin hakiminin 23 yanvar 2019-cu il tarixli qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsinə, polisə tabəsizlik göstərmə maddəsinə görə təqsirli bilinənək barəsində 25 sutka inzibati həbs tətbiq olunur. Elvin Abdullazadənin həbsi 19 yanvar 2019-cu il tarixdə Bakı şəhərində keçirilən mitinglə bağlıdır. Mitingdə aktiv iştirak edib. 22 yanvar 2019-cu il tarixdə polis Xətai rayon polis idarəsindən zəng edib polisə dəvət ediblər və elə həmin gün atası ilə polis idarəsinə gedib. Atasını polis idarəsinin həyətində saxlayıblar. Özünü polis idarəsinə aparıblar. 23 yanvarda barəsində inzibati tənbeh tətbiqi kimi həbs inzibati tənbeh tətbiqi tətbiq ediblər. Həbs alıb. Dünən Şəkidə polisin saxladığı Azərbaycanın sabiq daxili işlər naziri İskəndər Həmidov sərbəst buraxılıb. İskəndər Həmidov Şəkiyə sabiq müdafiə naziri Rəhim Qaziyevin anasının il mərasimində iştirak məqsədi ilə gedib. Sabiq daxili işlər naziri Şəki şəhər rayon polis şöbəsində profilaktik söhbətdən sonra sərbəst buraxılıb. Daxili İşlər Nazirliyinin yüksək vəzifəli şəxsləri həbs edilib. Aparılan araşdırmalar zamanı Nazirliyin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin çoxsaylı xarici ölkə vətəndaşlarına saxta yolla vətəndaşlıq pasportu verdiyi aşkar edilib. Qanunsuz əməllərin üstü açıldıqdan dərhal sonra sözgedən idarənin ondan artıq yüksək vəzifəli zabiti həbs olunaraq barələrində həbs qəti imkan tədbiri seçilib.